Bölgədə atəşkəs təmin edilir və bunun əsasında Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 10 noyabr 2020-ci il tarixində imzaladığı birgə bəyanat dayanır. Azərbaycan ərazisində müvəqqəti yerləşən Rusiya sülhəramlı qüvvələri sülhəramlı missiyanı yerinə yetirərək atəşkəsin təmin olunmasına çalışırlar. Bu məsələdə Fransanın hər hansı rolunu görmürük. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsinin rəisi Leyla Abdullayeva Fransa prezidenti Emmanuel Makronun Ermənistan baş naziri ilə birgə mətbuat brifinqdə səsləndirdi yə fikirlərə münasibət bildirərkən deyib. Delimitasiya və demarkasiya prosesinə gəldikdə, bəyan etdiyimiz kimi Azərbaycan delimitasiya prosesinə başlamağı dəstəkləyir və bu proses danışıqlar yolu ilə öz həllini tapmalıdır. Bir də onu qeyd etmək istərdi ki, Azərbaycan hərbiçiləri öz doğma torpaqlarında xidmət göstərirlər. Təəssüf islə qeyd etmək lazımdır ki, 1997-ci ildən Fransa həmsədər qismində fəaliyyət göstərsə də, Fransa tərəfindən heç zaman Ermənistan qoşunlarının işğal altında olan Azərbaycan torpaqlarından çıxarılması ilə əlaqədar çağırış edilməyib. Baxmayaraq ki, bu BMT təhlükəsizlik şurasının müvafiq qətnamələrinin tələbidir. Sərhəd məsələlərinin müzakirələr yolu ilə həll edilməsinə gəlincə, bildirmək istərdik ki, Azərbaycan münaqişənin danışıqlar yolu ilə həllinin daim tərəfdarı olub və 28 il danışıqlar prosesində iştirak edib. Odur ki, Azərbaycan hər zaman müzakirələrə və danışıqlar prosesinə açıqdır. Fransa'nın qəti şəkildə regiona qayıtması barədə açıqlama isə anlaşılandır. Fransa həmsədr ölkəsidir və bu statusda 1997-ci ildən regional proseslərdə iştirak edir. Ona görə də bu açıqlama anlaşılan deyil. Sir deyil ki, Fransanın Ermənistanə xüsusi rəğbəti var, amma Minsk qrupunun həmsədri kimi bu ölkə rəsmi olaraq neytrallığını saxlamalıdır. Ümid edirik ki, həmsədirlik mandatına uyğun olaraq Fransa tərəfindən neytral və qərəzsiz mövqe sərgilənəcəkdir.